Çində və bəlkə də dünyada yeganə konfetdir ki, bunu yeyəcəksən amma arıqlayacaqsan. Bu dostlar mal ətindən hazırlanmış konfetdir. Çox qeyri-adi bir şeydir. Deməli bunun tərkibində 100 qramı 330 kaloridir və 18 qram zulal var. Ümumiyyətlə Çində bir çox şirniyyatlar və məzəli dadda baxmışam. Balıq sümüyü, toyuq ayaqları, qaz dili və yaxud qarağıdalı dondurması, amma mal ətindən konfet mənim üçün bəlkə də ən qeyri-adi bir şirniyyat içində. Paçkada yağ isi gəlir və qurudulmuş ət isi gəlir. O bastırma olur, pivəxanalarda falan verirlər. Və eyni belə bir iyidir. Mən sadəsini götürəcəm. Bu duzludur. Adi duzlu. Konfet də belə görünür. Buna konfet deyənməzsən hətta. Düzdür, adı konfet qoyublar, amma bu doğranmış, biraz şirinləşdirilmiş ətdir də, ət parçalarıdır. Amma çox dadlıdır, mən bəyəndim. Düzdür, şirinliyi də var, amma ətin dadı çox hiss olunur. Görürsən, bu çayla içmək olur. Təsəvvür evə qonaq gəlir, qabağını belə ətli konfetləri qoysan ki, gəl çayla yeyib. Düzdür, paçkadakı iyi olmasa yaxşı olardı, amma dadı qəşəngdir. Çox qəşəngdir, bəyəndim.